Mən Abbasov Münasqiyas oğlu Gədəbəy rayonunun Güvəlli kəndindən adam olmuşam. Hal-hazırda Gəranboy rayonunda yaşayıram. Mən təsadüfən bir ay bundan qabaq televizorun qabağında oturub elə xəstə olduğum üçün bütün kanalları izləyirəm ki, görüm orada yaxşı həkim tapıram. 10 ildir mənim qıçalarım ağrıyırdı. 2 ildir də qalıb başladı qolum qıçam ağrımağa. Təsadüfən bir ay bundan qabaq televizorun qabağında oturub o kanallara baxıram ki, görüm harada yaxşı həkim var. Təsadüfən Nuriyə Əlbəyli doktoru gördüm. Mən gördüm ki, elə məndə nə xəstəlik var, hamısını elə danışır. O qədər sevinçli, inamım əmələ gəldi ki, gəldim bura. Mən gələndə qardaşım qolundan tuta-tuta gətirdi bura. Sürünə-sürünə gətirdi. Məndə o qədər inam yaranmışdı ki, mən indi durub özüm gəzəm bir yana. Minnətdaram, təşəkkür edirəm. Mən bura gələndə bu qıçamı belə özüm bəlkə qaldırıb qoya bilərdim belə. Mən onu qaldıra bilmirdim. İndi qaldırıb qoyuram bunun üstünə. Bunun üstünə belə. Sonra bu qolumu mən bundan yuxarı qaldıra bilmirdim. İndi qaldırıb bu qolumu belə tuturam bunu orada. Hərəkətim bakı yox idi. Çəlişsiz kimsə yanımda durub hərəkət edə bilərdim. İndi özüm hərəkət edib geriyə bilirəm. Hərəkət eləmək məndə yox idi. Yalnız kimsə mənim yanımda dura bilərdi. İçəriyle tutup giyə bilərdim. İndi özüm geriyə bilirəm. Buna görə də belə həkimlərə minnətdarımı bildirirəm, təşəkkürümü bildirirəm. Allahın bu gün günlüyünə şükür ki, mənə olan bu sevinci, kədər göz yaşlarını, sevinç yaşlarını bugün bunlar bəxş ediblər mənə. Çox fizioterapiya olunub burada Nuriyə doktorun göstərişi ilə çalarma tok fizioterapiya olunub, rehabilitasiya keçirmişəm, masaj olunub, Ülviyyə doktor nerv sisteminə əsas bu nervopatologiya həkimi müalicə yazıb. Dizlərimdən iynə vurub Nuriyə doktor dedi. Nerv həkimi də mənə vaxtı müalicə yazdı. Onun da böyük köməyi dəyib. Nuriyə doktorun çox köməyi dəyib. Mən ona görə belə sevinçdən göz yaşına qəhərlənirəm. O qədər ki, mən 10 ildir əziyyət çəkmişəm. Mən düzgün diaqnoz qoya bilmirlər. Mən fəxr edirdim ki, belə Azərbaycanın belə gözəl həkimləri var. Biz gedib nə bilim Almaniya axtarırıq ki, nə bilim Rusiya axtarırıq. Biz burada həkimləri televiziyadan görə-görə, mən birinci əvvəl qonla qarabadan hamıla soruşuram, belə həkim var, hamı deyir reklama getmədi. Mən o qədər inamla gəldim ki, gördüm, həqiqətən də doğruldu bu. Doğruldu, mən öcüm saxlaya bildim. Sevim. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub, bildiriş bölməsini aktivləşdirin.